بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قوله صدق الله العلي العظيم الله سلام olsun az müminlere ve müminelere Allah'ın izni ve kömekliğiyle Usulüddin derslerimizi devam elətdiririk. Bugünkü mövzumuzun adı nəzəri tohiddir. Yəni bugün nəzəri tohid barəsində danışacağıq. Bu günə qədər danışdıqlarımız nəzəri tohid barəsindədir. Nədir nəzəri tohid? Hər bir insanın əməl və rəftarı onun düşüncə və əqidəsinə bağlıdır. Düşüncə və əqidə nə cür formalaşsa, insanın əməl və rəftarında özünü göstərəcək. Əgər düşüncə və əqidə düzgün formalaşmasa, insanın əməl və rəftarı da düzgün olmayacaq. Əgər düzgün formalaşsa, insanın əməli və rəftarı da düzgün olacaq. Nəzəri tohid, yəni Allahın yeganəliyini düşüncədə dərk eləmək. Allahın yeganəliyini düşüncədə dərk eləmək. Nəzəri tohid, həqiqi düşüncə və əməli tohid isə həqiqi hərəkətdir. Nəzəri tohid, kamilliyi dərk eləmək. Əməli tohid isə bu kamilliyə nail olmaq istiqamətində hərəkət eləməkdir. Belə deyək, nəzəri tohid baxışdır, əməli tohid isə hərəkətdir. Keçən bəhslərimizdə ümumiyyətlə bura qədər danışdığımız mövzular hamısı nəzəri tohid barəsində idi. İnşallah bundan bu yana danışacağımız bəhslər əməli tohid barəsində olacaq. Yəni, gəlir əvvəl birinci Allahı düzgün dərk eləyək ki, əməlimiz də Allah istəyən kimi düzgün formada olsun. Keçən bəhslərdə qeyd etdik ki, Allah bəsitdir, Allahın cismi yoxdur, Allah üçün zehində belə forma fikirləşmək düzgün deyil. Allahın şəriki, oxşarı, bənzəri yoxdur. Məsələn, dedik ki, müqəddəs Quran-ı Kərim buyurur ki, Əuzu billahi minəşşeytanirracim, Ləysə kəmithlihi şeyun və huvə səmi'ul bəsir. Ona bənzər bir şey yoxdur, o eşidəndir və görəndir. Yəni, Allahın zatı hər bir cəhətdən ki, sonsuzdur, insan ki, məhdud bir varlıqdır, yəni hədləri var da, bir yerdən bir yerdə hədləri var. Məhdud olan varlığı sonsuz olan varlığına müqayisə eləmək də düzgün deyil. Və qeyd elədik ki, Allahdan başqa heç bir varlıq işində müstəqil deyil, hər bir şeyin yaradanı da Allahdır. Necə ki, müqəddəs Quran-ı Kərimdə oxuyuruq, قُلِ اللَّهُ خَالِقُ كُلِّ شَيْءٍ وَهُوَ الْوَاحِدُ الْقَهَّرِ De ki, Allah hər şeyin xaliqidir, o hər şeyə qalib olan və təkdir. Və başqa bir ayda oxuyuruq ki, Vəlikumu Allahu Rabbukum xaliqu kulli şey illa ilaha illahu. Bu sizin Rəbbiniz hər şeyin xaliqi olan Allahdır. Ondan başqa heç bir məbud ilah yoxdur. Və qeyd etdi ki, aləmdə aləmi yaradan da və idarə edən də yeganə Allahdır. Lau kana fihima alihatun illallahu lafasadata. Əgər Allahdan başqa göydə və yerdə ilahlar olsaydı, onlar fəsada uğrayardı. Və qeyd etdi ki, Allahdan başqa insanı heç bir varlıq yaradanı kimi tanıya bilməz və Allahın qoyduğu qanun insanı həqiqi səadətə və xoşbəxtliyə çatdıra bilər. Niyə? Çünki Allah ki, insanı yaradıb, yaradan daha dəqiq bilir ki, insan üçün ən yaxşı qanunlar hansıdır? Və keçən bəhslərimizdə qeyd etdik ki, yalnız Allahdır həqiqi məbud və Allahdan başqa heç bir varlıq ibadətə layiqdir. Yəni, lə ilahə illallah, Allahdan başqa Allah yoxdur, Allahdan başqa ibadət olunmağa layiq olan məbud yoxdur. Bu, bir yada salmaq üçün idi keçən dərslərimizi elə bir qısa-qısa bir şəkildə yada salmaq üçün qeyd elədim ki, yəni bura qədər danışdıqlarımız hamısı bizdə Allah haqqında bir təsəvvür yaradır. Yəni təsəvvür yaradır ki, Allah
bəsitdir. Allahdan başqa ibadət olunmağa layiq olan məbud yoxdur. Allahdan başqa ilah yoxdur. Aləmi yaradan və idarə edən də Allahdır. Və Allahdır hər bir şeyin xaliqi. Bura qədər danışdığımız dərslərimiz, mövzularımız, yəni bunları əhatə edirdi. Bu dərslər insanda Allah haqqında bir baxış yaradır. Bu ki, baxış yaranır insanda, buna deyirlər nəzəri tohid. Gələn bəhslərimizdə də bundan bu yana inşallah əməli tohid barəsində danışacaqıq. Bura qədər danışdığımız nəzəri tohid, yəni düşüncədə tohid, yəni kamilliyi görmək və bundan bu yana qədər danışacağımız bəhslər əməli tohid barəsində olacaq. Yəni bu kamilliyə nail olmaq istiqamətində hərəkət eləmək. Nəzəri tohid, yəni baxış, əməli tohid isə hərəkət. Bundan bir yana hərəkət barəsində, düzgün tohidə hərəkət barəsində danışacağıq. Bugünlük bu qədər. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.